Herkese salam dostlar, kanalıma hoş geldiniz. Bugün Euro Truck Driver'ın ikinci bölümünü çekirəm. Önce işimizi seçək. Seçdik. İndi isə götürək yükümüzü. Bəli, yükümüzü götürdük. İndi isə yola düşək. Önce maşını benzin de bırak. Benzini vurduk. Kaldığımız yerden yol devam edelim. Yeni svetofor. Daşıdığımız yük elektronik aletlerdir. Paris'e geçti artık. Aşağıdan videoya like atıp kanala abone olmayı unutmayın.
Yolumuz uzundu. Arada videonu dayandırıb özüm gedəcəm. Yolun bir hissəsini. Dostlar, indi isə yatacağıq indi. Yatacağıq. Vaxtı ikən yatmasaq. Sonra oyun sizin 2500 dollarınızı silir. Yəni yola yenidən başlayırsınız. İçərdəki oyunçunun yuxusu gəlir, deyək, nə deyək. Bezimizə baxıq. Bezin azalıbdır. Bezin də vurmuşunu. Tıra. Bezin də vurduq, yola düşək. Bəli dostlar, dediyim kimi videonu dayandırıb yolun bir hissəsini gəldim. Artıq yükümüzü çatdıracağımız yerə yaxınlaşmışam. Radara düşmüşük. 500 dollar. Üzərimə yazılır. Qəzər. Yenə qəza. Dar yerlərdən yaxşı keçə bilmirəm. Bəli dostlar, artıq yükümüzü çatdıracağımız yerə çatdıq demək olar ki. Bəli, çatdı indi. Bugünkü videomuz bura qədər dostlar. Gələn videolarda görüşmək üzrə.